Əziz dəyərli müştərilərimiz, baxın bunların çiyələkli olan modellərini paylaşmışdıq və gilaslı olanları da gəldi. Fərqli rəngləri, rüsumkaları, hər rəngləri də var və bu cür modeli də var. Bunu da açıb göstərmək istəyirəm, onu da göstərək. Baxın, belə birisi də gəlib, bunlardan da əldə eləyə bilərsiniz. Çox gözəl rəngləri və çox gözəl dəstlərdir. Bütün bölgə Azərbaycanın hər yeri bizdən bunu daşıyıb aparır. Baxın, preslə istəsəz, preslə də verə bilərik. Preslə də gəlib. Hansı bölgəyə də desəz, çatdırılmamız var. Dəstdən, bax belə, preslə də götürə bilərsiniz. 050-771-93-55 əlaqə nömrəmizdir. Xırdalanda, Lökbatanda mağazalarımızın hamısında da əldə eləyə bilərsiniz. Xırdalandakı mağazamızda bilirsiniz, yeni təzə açılan yerimizə ünvanı 10 metr fərq edir. Yəni, yolun bu biri tərəfindən köçmüşük, yolun o biri tərəfindən. Yəni, çətin yerdə deyil. Tapa bilməyənlər də əlaqə saxlayıb, yeri ünvanı və konumu ata bilərik. Qrupda da paylaşırıq, hər yerdə də bütün hər şeyi paylaşırıq qrupda. 10 dənə qrupumuz var. Nömrəmizlə əlaqə saxlayıb, qoşula bilərsiniz. 050-771-93-55 əlaqə nömrəmizdir. Dəstində rəngləri, baxın, mavisi var, pəmbə rəngi var, serisi var. Seri rəngi də baxın, bu cürdür. Onu da göstərəcəm. Baxın, bax, belə dəstli. Hansı bölgəyə də istəsəz, yenə deyirəm, yığıb göndərmək imkanınız var. Çox gözəl materialı var. 10 manatdır satmağa alanlara, topdan alanlara indirimlər deyilirik. Əlbəttə ki, bilirsiniz, paylaşmışdıq bunu. Üstü çiyələkli olanı var idi və bu cürdə gəlib paylaşımını eləyəcək inşallah. Şəkilləri də paylaşılacaq, qrupda da görəcəksiniz. Ünvanımız Sədrə Ticarət Mərkəzində 5-ci sıra 2-ci korpus mağaza 20 Xırdalanda da, Lökbatanda da mağazalarımızda hər şey əldə eləmək mümkündür. Xırdalanda da çətin bir yerdə deyil. Alf farkı keçsiz 4 yolun düz üstündə Meybil mağazasının altında. Çətin bir yerdə də deyil, dediyiniz kimi. Kim istəsə konumunu da ata bilərik olan. Baxın, presdə də açmışıq. Görürsünüz rənglərini, çeşidlərini. Nə qədər də desəz, yenə deyirəm, bütün bölgələrə fərqi yoxdur. Hara desəz, çatdırmamız var. Paçka ilə də, rəngləri ilə də göndərə bilərik. Baxın, bu çiyələkli olanıdır. Və orada bayaq göstərdiyim kimi, öbür rəngindən də əldə eləyə bilərsiniz.